Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Hamınızı xoş gördük. Bugün sizinlə çoxlarının pişirə biləcəyi prianikin hazırlanması qaydasını çəkib bölüşəcəyəm. 2 stəkan süd götürürük. Südü qazın üzərində isinməyə qoyuruq. 2 stəkan un götürürük. Üzərinə 2 stəkan şəkər tozu əlavə edirik. 2-ci stəkanı da əlavə edirik və qarışdırırıq. İsinmiş südü, un və şəkər tozu qarışığının üzərinə əlavə edirik. Mikserdən çalırıq. İstəsəniz əllə də çala bilərsiniz. Yaxşıca çaldıqdan sonra üzərinə yarım stəkan bitki yağı əlavə edirik və yenidən çalırıq. Qarışığımız hazırdır. Bir qədər soyumağa qoyuruq ki, yumurtalar içərisində pişməsin. İndi isə gördüyünüz kimi mən yumurtaları ayırmışam. 2 bütöv yumurta və 2 yumurta sarısı əlavə edəcəyik qarışığa. 2 yumurta ağını isə üzərinə qlazur üçün istifadə olunacaq. Hələlik yumurta ağını soyuducuya qoyuruq. Qarışığımız soyudu və üzərinə yumurtaları əlavə edəcəyik. Yenidən çalacaq. 2 yumurtanı bütöv şəkildə, 2 yumurtanın sarısını əlavə edirik. Qarışığımız hazırdır. İndi isə xəmiri yoğuracaq. Əvvəlcə mikserin dəyişirik. İndi isə unu əlavə edəcəyik. 6 stəkan un gedəcək, amma yumurtanın böyüklüyündən asılı olaraq un stəkanı artıra da bilərik və yaxud azalda bilərik. Hələlik 3 stəkan əlavə etdim. Bir qədər qarışdırdıqdan sonra o biri 3 stəkanı da əlavə edəcəm. 4-cü stəkanı da əlavə edirik. 5-ci stəkanı əlavə edirik. 3 qabartma tozunu, 3 vanil əlavə edib yenidən xəmiri yoğururuq. Xəmirimiz demək olar ki, hazırdır. Sonuncu 1 stəkanı qalıbdır. Kim istəsə 1 stəkanı da əlavə edəcək və xəmiri axıra kimi yoğuracaq. Amma mən 2 hissəyə böləcəm, çünki yarısını kakaolu eləyəcəm, yarısını isə ağ prianik eləyəcəm. Ona görə mən xəmiri 2 hissəyə bölürəm. 1 hissənin üzərinə yarım stəkan un və 4 xörək qaşığı kakao əlavə edirik və yenidən xəmiri yoğururuq. Digər hissəmizin üzərinə də növbəti yarım stəkanı, yəni 6-cı stəkanın yarısını əlavə edirik və xəmiri yoğururam. Əllə yoğuracam bu dəfə. Əziz izləyicilərimiz, başqa bir qabda bir qədər un götürürük və əlimizi una batırıb, ehmalca xəmirimizə forma veririk, yumrulayırıq ki, əlimiz xəmirə yapışmasın. Demək olar ki, xəmirimiz hazırdır. Xəmirimiz artıq hazırdır. Xəmirimizi 2 hissəyə bölürük. Xəmiri ehmalca yayırıq. Xəmirin qalınlığı 1 santa qədər olmalıdır. Armudu stəkan götürürük, stəkanı una batırırıq və əsməyə başlayırıq. İndi isə sobada 180 dərəcəli temperaturda alt-üst olmaqla 15-20 dəqiqə pişməyə qoyuruq. 250 qram şəkər pudrasının üzərinə bayaq saxladığımız 2 yumurtanın ağını əlavə edirik və mikserlə yaxşıca çalırıq ki, qlazur alınsın. Artıq qlazurumuz alındı. Dəyərli izləyicilərim, artıq prianiklərimiz hazırdır. Demək olar ki, bir qlazuru qalıb çəkməyə. Görürsünüz, həm kakaolu, həm də yəni kakaosuz ağ prianiklərimiz hazırdır. İndi isə qlazurunu çəkəcəyik.
Əziz izləyicilərimiz, artıq pryaniklərimiz hazırdır. İçi də görürsünüz, çox gözəl pişib. Kakaosundan da götürüb bölürəm. Baxın bu şəkildə. Siz də pişirib afiyetlə yiyin. Kanalıma abunə olmağı unutmayın.